Xəbər verdiyimiz kimi Azərbaycan üzrə yeni növ koronavirus infeksiyasına yoluxma göstəriciləri açıqlanıb. Azərbaycanda ən çox yoluxma halı paytaxt Bakıda müşahidə edilir. Ümumi yoluxma hallarının 56,1% paytaxtın payına düşür. Bakıda əhali sıxlığını, bunun üzərinə yeni tədris ilə əlaqədar məktəb və universitetlərin açılmasını gəlsək, yoluxma hallarının vəziyyətə təsiri necə olacaq? Mövcud epidemiya təhlükəsi müəllim-şagird, müəllim-tələbə kontingentinin nə qədər təhlükədə qoyur? Ölkədəki epidemik vəziyyət kritik hallarsa, müəllim-şagird kontingentinin sağlamlığını təhlükəyə atmamaq üçün məktəblərin tamamilə onlayn sistemə keçməsi mümkündürmü? Yəni, payız aylarında ağır epidemik vəziyyətə qarşılaşaraqsa, dərslərin keçilməsi dayandırıla bilərmi? UTWS xəbər verir ki, bununla bağlı son xəbər nöqtəzdə danışan Azərbaycan Tibb Universitetinin dosenti Ədalət Rüstəm danışıb. Bakıda əhali yükünü boşaltmaq lazımdır. Elə adamlar var ki, heç onların Bakıda qalmağına ehtiyac yoxdur. Həmin insanların özləri rayona getmək istəyirlər. Buna baxmayaraq elə bir zamandır ki, indi bu mümkün deyil. Artıq dərs və işlər başlayıb. Epidemiya prosesi elmə əsaslandırılmadan qərar buraxıldı. Vəziyyətin necə getməsi izlənilməli idi. Artıq rayonlarda olanlar rayona qayıtmağa məcburdur. Çünki universitetlər, texnikumlar, kolleclər, orta məktəblər açılır. Bakı daha da yüklənəcək və bu 51% deyil, 70% olacaq. Bunun qarşısını almağın yolları odur ki, təlimatlar hazırlanmalıdır. Təhsil Nazirliyi orta məktəblər üçün təlimatlar hazırlayıb, şagird partada tək oturmalıdır və s. İş yerlərinin otaqlarında mütləq pəncərə olmalıdır. Gündə 2 dəfə ən azı 10 dəqiqəlik açılaraq hava dəyişdirilməlidir. Bu cür təlimatlar həmçinin restoranlar, kafelər, yaşayış məsələləri, ümumilikdə bütün qapalı məkanlar üçün hazırlanmalıdır. Oktyabrın axırı noyabrın əvvəlləri aləm bir-birinə qarışacaq. Həmin vaxt COVID-19-u kimi müalicə edəcəklər. Düşünürəm, yoluxma sayı Azərbaycanda artacaq. ABŞ-da məktəblər açılanda bir həftə ərzində 40 minə şagird və müəllimlər virusa yoluxdu. Onlar məcbur olub məktəbləri qapatdılar. Bizdə də bu hal gözlənilir və olacaq.